ölçüde demokrati yoktur. Seçmen seçilme hukuku yoktur. Hukuk ayak altındadır. İnsanlar özünü ifade edebilmiş. İfade adaklığı pozulur ve her il hükümet islahat aparmak əvəzində günü gündən mülteci qanunlar qəbul edir. Siyasi cəhətdən ölkədəki vəziyyət ortadadır. İqtisadi cəhətdən isə vəziyyət yenə ortadadır. Günü gündən qiymət artımı var, inflyasiya yüksək səviyyədədir, işsizlik yüksək səviyyədədir, vətəndaş ölkədə ümidsiz vəziyyətdədir və özündən təpar-təpar insanlar ölkədən qaçmağı alternativ yol kimi görür. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdə mən Şamimin sizinləyəm. Bugünkü qonağım isə siyasətçi Ruslan İzzətlidir. Ruslan bəy, xoş gördük sizi. Xoş gördük bəy. Təşəkkür edirəm. Ruslan bəy, bilirsiniz ki, ötən ildən davam edən bahalaşma bu ilin ilk günlərində çörəyin və onun qiymətinin qaldırılması ilə sonuçlandı. Nəticədə isə insanlar bundan çox ciddi narazılıq edirlər, etirazlarını bildirirlər. Bir ictimai siyasi fəal şəxs olaraq bu bahalaşma ilə bağlı münasibətiniz necədir? İnsanların hazırki sosial durumunda unun və çörəyin yüksək dərəcədə qaldırılması doğrudurmu? Ümumiyyətlə, bu pandemiya dönəmində dünyanın hər yerində ümumi ərzaqların qiymətlərinin qalxmasını biz seyr edirik. Amma Azərbaycanda bu qiymət artırmaları həm də pandemiyaya görə deyil, mövcud siyasi idarə etmənin yaratdığı bacarıqlığa görədir. Misal, bir növ örnək gətirin, qiymətlər qalxan ərzaqlarda, məsələn, taxılın qiymətinin qalxılması. Biz taxıl məhsullarının 60%-ını daxil bazar hesabına təmin edirik, 40% isə idxal hesabına təmin edilir. Bu 40% idxalın 80% Rusiyan payına düşür. Burada sual yaranır ki, hakimiyyət daxili bazar hesabına taxıl təminatını arta bilməzmi? Arta bilərdi. Biz taxıl təminatı, məsələn, son illər, son 5 il, 3 ildir ki, hökumət pambıqçının inkişafına daha çox yatırım qoyur. Nəticədə nə baş verir? Heyvandarlıq inkişafının qarşısı alınır, taxıl sahələrinin əkilməsinin və inkişafının qarşısı alınır. Buradan digər bir məsələdə, kənd təsərrüfatında çalışan insanlara dövlətin dəstəyinin o qədər yüksək olmamasıdır. Və vətəndaş öz ərazidir, torpağını əkib bezməkdə maraqlı deyil. Yəni, dövlətin bu yöndə bir təşəbbüsü və ya həvəsləndirici qadımı yoxdur. Və kənd təsərrüfatının və digər ərzaq məhsullarının daha çox idxal üzərində qurulduğuna görə Azərbaycanda qiymət artımları bu qədər səviyyə gətirib çıxardı. Digər bir məsələ isə gömrükdə rüsumların yüksək səviyyədə olmasıdır. Çünki gömrükdə dövlət rüsumları və əlavə rüşvətlərin də olması bir iş adamı hər hansı bir ərzaq məhsulunu ölkə daxilinə gətirirsə və bu suni olaraq qiymət artımını gətirib çıxardı. Və bu suni qiymət artımına vətəndaşların yaşamına baxdıqsa bu tərk mütənasibdir. Təkcə taxıl məhsulu, kartof məhsullarına baxsaq biz eyni durumdayıq. Ət məhsullarının qəbuluna baxsaq, istifadəsinə baxsaq, ümumdünya səhiyyə təşkilatının rəqəmləri var, Azərbaycan realına baxsaq əks göstəricidir. Kərə yağının istifadəsinə baxsaq, kərə çıxışma demişim ki, normalda ümumdünya səhiyyə təşkilatı göstərir ki, bir vətəndaş 7,8 kg kərə yağı qəbul etməlidir ildə, Azərbaycanda bu 3,7 kg-dır. Yəni, mövcud hökumət iqtisadi inkişaf çəkilən Azərbaycan deyil, amma reallığa baxdığısa bu əks göstəricini görürük. İkinci bir məsələ isə inflyasiyanın yüksək səviyyədə olmasıdır. Yəni, bugün vətəndaş aldığı əmək haqqı ilə bazar qiyməti tərk mütənasibdən də ki, pulun dəyərdən ölməsini göstərir. 1 milyon 700 milyon şəxs bu ölkədə kənd təsərrüfatı sahəsində çalışır. Amma Azərbaycan hökumət indiyə qədər əmək münasibətlərini legallaşdırmadığına görə biz 1 milyon 700 milyon kənd təsərrüfatında çalışan insanları hakimiyyət işləyən şəxs kateqoriyasına salır. Amma burada 1 hektar olan insan da var, o 1 milyon 700 milyon insanın içərisində. 10 hektar torpağı olan kəndli də var. Bizdə dəqiq məlumat yoxdur ki, 1 hektar olan kəndli nə qədər qazanır, 10 hektar olan kəndli nə qədər qazanır. Və ümumiyyətlə, kəndli 1-2 hektar torpağın əkib becərmək nəsə qazana bilirmi? Ona görə Azərbaycanda günü-gündən işsizliyin səviyyəsi artır, inflyasiya artır. Bununla paralel bazarda ərzaq qiymətlərinin qalxdığını görürük və bir-birinə tərk mütənasibliyi görürük. Ruslan bəy, hazırda bu bahalaşmaya etiraz edən insanlar sosial şəbəkədə ölkədə yaranmış vəziyyəti Qazaxıstanla müqayisə edirlər. Bilirsiniz ki, Qazaxıstanda mayı qazın qiymətinin qaldırılmasına etiraz olaraq
aksiyalar başladı ve ülke felakete sürüklendi. Sizce Azerbaycan'daki hazırki situasiya, Kazakistan'daki situasiya getirip çıxara bilər mi? Bu mövzuya iki aspektdən yanaşaq. Bir, burada Kazakistan ve diğer ülkelerde baş veren ixtişaşları qabardaraq Azerbaycanı paralel tutmaq istəyənlərin insan niyyətləri nədir? İki, həqiqətən də səmimi olaraq Qazaxıstandakı prosesləri görüb, Azərbaycanda bu cür proses təkrarlana bilər narahatçı olan qrup var. Birinci qrup hökumət onun yandaşlarıdır və göstərir ki, görürsünüz Misirdə, Tunisdə, Suriyada, Qazaxıstanda insanlar qalxdı, xaos yarandı və ixtişaşlar oldu, ölən itənlər oldu və insanlar bir növ qorxusundur. Digər qrup isə səmimi olaraq göstərir ki, görürsünüz, bax, insanlar sosial problemlər, hüququn olmaması, demokratiyanın olmaması, insanları əzmək, məhv etmək bir mərhələdə insanların artıq etirazına səbəb olur. Və bu üsyanların olmaması üçün hökumət köklü saatlara getməlidir, mesajı verən ikinci qrup var. Azərbaycanda bu cür prosesdə təkrarlana bilər, belə təkrarlana bilər. Süleyman Dəmirəli Türkiyənin keçmiş prezident Süleyman Dəmirəli çox gözəl bir sözü var. Deyir ki, boş qazanın yıxmadığı iqtidar yoxdur. Bugün Azərbaycan insanı baxır ki, ölkədə demokratiya yoxdur. Seçmə-seçilmə hüququ yoxdur. Hüquq əyər altındadır. İnsanlar özünü ifadə edə bilmir. İfadə azadlığı pozulur. Və hər il hökumət islahat aparmaq əvəzinə günü-gündən mülteci qanunlar qəbul edir. Siyasi cəhətdən ölkədəki vəziyyət ortadadır. İqtisadi cəhətdən isə vəziyyət yenə ortadadır. Günü-gündən qiymət artımı var, inflyasiya yüksək səviyyədədir, işsizlik yüksək səviyyədədir, vətəndaş ölkədə ümidsiz vəziyyətdədir və özündən təpar-təpar insanlar ölkədən qaçmağı alternativ yol kimi görür. Bunun paralelində hökumət nədir? Əzməklə, fərqli fikir söyləyən, siyasi nüsuslarla şəxslərə təzyiq edir və düşünür ki, keçmiş Sovet hökumətinin bir ənənəsi vardır. Problem qabardılmırsa, danışılmırsa, deməli o problem yoxdur. Hökumət necə yanaşır? Bax bu fəlsəfənə. Problemin üstünü örtün, danışanları susturun və belədirsə deməli problem yoxdur. Qazaxıstan da bunu edirdi. Digər avtoritar ölkələr də bunu edirdi. Danışan heç şəxsləri tutmaqla, həbs etməklə düşünürlər problemlərin qabağını alacaqlar. Amma insanlar bir yerdə artıq orada önəmli deyil, siyasi nüfuz var, o prosesin önündə gedən şəxslər var ya yox. İnsanlar artıq etiraz edir. Etiraz etdikcə ölkə bu günə çıxarır. Və ölkələrin bu gündə olmasının səbəbi, yəni üsyanın olması, orada vətəndaşların qarşıdurması, yaranması, itkilərin olması həmən zaman iqtidarda olan şəxslərin məsuliyyətidir. Və hökumətlər öz məsuliyyətini anlayıb, yəni ölkə təbii sərvətləri Qazaxıstanda olduğu kimi, digər avtoritar ölkələrdə olduğu kimi, Azərbaycanda olduğu kimi 10-15% insanın daha yaxşı yaşaması, 80% insanın isə daha acınca durulma yaşamasına xidmət etməməlidir. Azərbaycanda bəli bugün Nursultan Nazarbayev və onun sistemi Qazaxıstanda hansı siyasət aparırsa, inən İlham Əliyev onun komandası da onun siyasət aparır. Və bütün avtoritar rejimlərə baxın, istər Orta Asiyada, istər Yaxın Şərqdə, bu ölkələrin idarə etməsinə baxın, iqtisadi yanaşmasına baxın, siyasi yanaşmasına baxın, eynidir. Çünki avtoritar rejimlərin coğrafiyası və şəxsləri fərqli ola bilər, amma idarə etmə, yanaşma metodu eynidir. Çox təhlükə zırcında da bu metod, bu siyasət gedir. Problem varsa üstünü örtün, danışan şəxsləri həbs edin, insanları daha çox qorxu və qorxu altında saxlayın və nəticədə ölkəni rahat idarə edə bilərsiniz. Amma Qazaxıstan göstərir ki, siyasi nüfuzlar yoxdur. Fərqli fikir söyləyən insanlar ölkədən qaçıb, bəziləri həbs edilib. Amma bu, insanların etiraz etmək və toplaşmağın qarşısını alır və ölkə daha da təhlükəyə gedib çıxarır. Dediniz ki, Ruslan bəy, birinci qrup insanlar, insanları qorxuzdur ki, Qazaxıstan kimi nəticələnə bilər, bizim ölkədə də artan narazılıq. Bu insanların məqsədi nədir? Bunların içərisində mən diqqət edirəm, bəzi siyasətçilər də var ki, tövsiyə edirlər insanlara ki, ölkədə qarşılıqlıq salmayaq, gələcəyimiz Qazaxıstan kimi ola bilər. Əslində necə olmalıdır? Bu ölkənin gələcəyinin məsuliyyətini hakimiyyət mi düşünməlidir, xalq mı düşünməlidir? Ümumiyyətlə, heç kəs üsyan və inqilab arzulamır. Üsyan və inqilab heç də uğur gətirmir ölkələrə. Bu bir məsələ. Yəni, siyasi akademik cəhətdən yanaşsa, üsyanların və inqilabların hansı müsbət və mənfi yaratdığını görürük. Amma İtiraz etməyək, ölkəmiz Qazaxıstan kim ola bilər, üsyan ola bilər, qarşı durum ola bilər, insan ikisi verə bilər deyən şəxslər niyə hakimiyyətdən də tələb etmir ki,
Axı biz nəticənin üzərinə getməməliyik. Bu nəticədir. Üsyan nəticədir. Qarşı duruma nəticədir. Niyə səbəbin üzərinə getmirik? Səbəb nədir? Vətəndaş ayrılırsa, vətəndaş ölkədə özün əzilmiş bir təbəqə kimi hiss edirsə, vətəndaşın mövqeyi və rəyi heç bir hökumətin idarə etməsinə təsir etmirsə, vətəndaşın çıxış yolu nədir? Təbii ki, etiraz etmək. Və inqilablar və üsyanlar heç zaman öncədən planlaşdırılmır. Nə Tunisdə planlaşdırılmamışdır, nə Misirdə planlaşdırılmamışdır, nə də Qazaxıstanda planlaşdırılmamışdır. Və adını çəkdiyim ölkələrin heç birində də ciddi təşkilatlanmış siyasi nüfuzlar və siyasi liderlər yox idi. Xalq var idi. Bax, xalqın mobil təşkilatlanması var idi. Xalqın küçələrə çıxması var idi. Və biz əgər ölkəmizin o cür olmasını istəmiriksə, məsələlər masa tərəfində həll edilməlidir. Hökumət məsuliyyətini anlamalıdır və düşünməlidir ki, insanlar iqtisadi cəhətdən əzildikcə, siyasi cəhətdən baskı altında olduqca, təbii ki, alternativ yolun üsyandır. Yəni, biz səbəbin üzərinə getməyib, nəticənin üzərinə gedəndə təbii ki, bunu kimlər təbliğ edir? Hökumət və onun yandaş siyasətçiləri, yandaş vətəndaş cəmiyyəti, yandaş jurnalistləri sanki insanlara qorxu yaratmaqla. Amma insan acdırsa, insan öz ölkəsində azad və firavan həyat yaşamırsa, onun artıq verdiyi qərarı düşünməyəcək. O, bu əsarətdən, bu baskıdan, bu zülmətdən qurtulmaq yolu seçəcək. Qurtulmaq yolu da odur. Amma ona qədər, o qədər qurtulmaq yolu var ki, normal istihat etməlidir, normal seçki olmalıdır, siyasi yunuslar, iqtidar danışıqları olmalıdır, hökumət istihat apardığın, fundamental istihatlar apardığın cəmiyyətə mesajın verməlidir, ölkədə manipulyardan qaldırılmalıdır, ölkədə gömür üstündən aşağı salınmalıdır. Hökumət bunu etmir. Sizcə yaranmış durumda, yəni Qazaxıstanda baş verənlərə nəzərən, hökumət bir nəticə çıxarıb, ölkədə fundamental islahatlar aparacaqmı, dediyiniz o gömrük islahatları və digər islahatları həyata keçirəcəkmi? Mən heç zaman inanmamışam ki, avtoritar rejimlər islahat aparacaq. Çünki avtoritar rejimlər bir zəncirvaridir bu sistemlər, yəni idarə etməsi. İslahat apardıqda artıq sistem düşünür ki, yumşalmağa başlayır. Yumşalmağa başlayanda normal siyasi mühit yaranır. Normal siyasi mühitdə bu rejimlər rəqabətə cavab verə bilmir. Bu rejimlərin xarakteri nədir? Baskı və baskı nəticəsində ayaqda qalmaq. Amma yumşalma olacaqsa, islahat olacaqsa, istər iqtisadi, istər iqtisadi islahatlar olacaqsa, orta təbəqə yaranacaq. Orta təbəqə yaranacaqsa, hökumət üçün problem yaranacaq. Siyasi islahat olacaqsa, artıq zor müstəvisindən dialoq müstəvisinə keçəcəksin. İndiki dialoq yoxan normal, fundamental, yəni siyasət bilimində normal dialoq nədir? Mən onu nəzərdə tuturam. Yoxsa indi bir şöbə müdürünün monoloqu və digər şəxslərin şəxsi problemin həlli bu dialoq deyil. Normal dialoqda isə bu rejimlər rəqabətə cavab verə bilmir. Və bu rejimlər düşünür ki, yumşalmağa getsə, vəziyyət daha da qəlizləşəcək. Baxın, Misirdəki inqilab zamanı insanlar ayağa qalxandı. İlkin tərəf nə idi? Hökumətin istehlə getməsi. Mübarək cavab vermədi insanların tərəflərinə. Özlərin daha güclü hesab etməyə başladı. Və başladı insanlar əzməyə. Və əks effekt verdi. Daha çox insan meydana çıxdı. O zaman Mübarək dedi ki, bəli, hökuməti istehlə gedin. Dedilər, yox, artıq hökuməti istəmirik. İndi sənin istehlanı istəyirik. Bəzən rejim, bu cür rejimlər ağılsız qərarlarla və o şəxsi egolarına güc. Çünki bu cür rejimlər bilirsiniz də, bax, modern dövlətdən öncə, yəni Fransa inqilabından öncə, krallar və şahlar özlərinin tanrının yerdə elçisi hesab edirdilər. Və xalqa da rəiyyət kimi baxırdılar. Və düşünürlər ki, onlara verilən bu səlahiyyət, bu güc, tanrının onlara verdiyi bir gücdür. Modern dövlət isə rəhbərlər xalqın etimadı ilə formalaşmağa başladı. Xalqın rəyinə, xalqın qərarına hörmət eləməyə başladı. Çünki bilirlər ki, İdarə etmək üçün, sistemi aparmaq üçün xalqın rəyi və xalqın səsi önəmlidir. Bu cür hökumətlər, İlham Əliyev hökuməti, Nazarbayev hökuməti və digər bu cür avtoritar hökumətlər 21-ci əsrdə yaşasalar da, fəaliyyət göstərsələr də, özləri 17-ci, 18-ci əsrlərdə klasik manaq kimi aparırlar və onlar düşünürlər ki, bunlar tanrının burada elçisidir, doğru qərarları bunlar verə bilir və ən düzgünü də bunlardır. Ruslan bəy, bəzi siyasətçilər, daha doğrusu bir partiya sədrinin açıqlamasını müşahidə etdim. O, hökumət başçısına bir çıxışda bulundu ki, hazırda dövlət qurumlarında olan 5-ci kolon nümayəndələrini
uzaqlaşdırmaq lazımdır ki, gələcəyimiz Qazaxıstan kimi olmasın. Sizcə hazırda Azərbaycanda olan 5-ci kolon nümayəndələrindən bir təhlükə görürsünüzmü? Yəni bizdə də bir Qazaxıstan nəticəsi ola bilərmi? Bilirsiniz, o partiya sədri və siyasətçi 5-ci kolon deyəndə hansı qrupun hökumət içərisində, hansı ölkənin hökumət içərisindəki nümayəndələr nəzərdə tutur, bilmirəm, açıqlamayla tanış deyiləm. Ümumiyyətlə, Qazaxıstan nə baş verir? Qazaxıstanda insan ayağa qalxdı. Qazaxıstan prezidenti Tokayev çıxış yolu kimi kollektiv müqavirə təşkilatının ordusu ölkəyə dəvət etdi ki, ölkənin suverenliyini qorunmasında Tokayevə kömək eləsin Qazaxıstan prezidentinə. Birincisi, Qazaxıstan kollektiv müqavirə təşkilatının hər hansı bir ölkədə ixtişaş mitingi yatırmaq səlahiyyəti yoxdur. Kollektiv təhlükəsizlik müqavirəsi təşkilatı, kollektiv təhlükəsizlik müqavirəsi təşkilatının üzv ölkələrinin ölkəli budur. Nizaməsi göstərir ki, bir ölkənin ərazisinə, başqa bir ölkə tərəfindən onun ərazi bütövlüyünə və suverenə təhdid olacaqsa, həmən təşkilatın üzv ölkələr müdaxil edəcək. Qazaxıstanın hansı bir ölkə təhlükəsi var idi? Qazaxıstanın hansı bir ölkə işğal edirdi? Yox. Xalq sosial problemlərdən bezmişdir və etiraza qalmışdır. İndi hökumət bunu əsaslandırmaq üçün nə edir? Bir terrorçu dəstəsi yaradır və ölkədə sanki bir 10 minlərlə terrorçu var. Bu terrorçular varsa, fərdləri varsa, terror təşkilatçısıdır. Və kollektiv müqavirə təşkilatını dəvət edirlər. Bununla həm də biz ümumiyyətlə Orta Asiyaya baxanda belə bir mənzərə var. Orta Asiyada siyasi və təhlükəsizlik mövzusu Rusiya nəzarətindədirsə, iqtisadi məsələ Çinin nəzarətində. Mən sosial media səhifəmdə də yazmışdım ki, Qazaxıstandakı xalqın etirazlarının müsbət nəticə verməsi xalqın dirənişindən mitingin önündə gedən insanların dünyaya və ölkə daxilində verdiyi mesajın çox az şeyəsi olur. Çünki burada Çin və Rusiya rahatlıqla siyasi dəyişiklik cəza verməyəcək. Putin bu bölgəyə keçmiş Sovet ölkəsi ərazisi kimi baxır və yeni bir SSR-in qurulması arzusu yaşayan bir şəxsdir. Siz bunu bütün onun çıxışlarına görə bilərsiniz. Hətta bu yaxınlarda ABŞ və NATO-ya təqdim strateji əməkdaşlıq və razılıq haqqında bir sənəd təqdim edib. Bu sənəddə göstərir ki, NATO, Cənubi Qafqaz, Mərkəzi Asiya ölkələrini özlərini üzv etməməli və burada NATO genişlənməməlidir və bunu Rusiya təhdid kimi görür. Çünki Putinin düşüncəsində bu bölgə onun öz ərazisidir və bu məktubu ilə Putin bir, Helsin aktını pozur, çünki hər bir ölkənin özünün suveren haqları var. Hansı bloka qoşulmaq, hansı ittifaq qoşulmaq hüququ və haqqı var. İkinci, BMT-nin nizaməsini pozur ki, hər bir xalqın öz müqəddətini təyin etmə haqqı var, hüququ var. Burada da Putin bunu pozur. Niyə pozur? Çünki bu bölgəyə öz ərazisi kimi baxır. Və buradakı siyasi idarətdə olan şəxslər isə buradakı həmin ölkələrdəki canişinləri kimi baxır. Yəni Azərbaycana öz ərazisi kimi baxır. Orta Asiya öz ərazisi kimi baxır. Ona görə oradakı idarə etməyə hər hansı bir baş quracaqsa, avtomatik öz ordusunu da həmin əraziyə yerləşdirir və yaxud da siyasi müdaxilə etməyə başlayır. Azərbaycanda da bu cür olacaq mı? Mən dünən səhifəmdə Facebook səhifəmdə yazmışdım ki, bu gün Tokayevin kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı ordusunun ölkəyə çağırılması bu gün və gələcək üçün Qazaxıstana hansı təhlükə yaradırsa, 2020-ci il 10 noyabrında Rus ordusunun sülh məramlı obrazında Qarabağa dəvət etmək bizə eyni problemi, eyni suverenlik problemi və gələcək problemləri yaradacaq. Çünki Rusiya artıq regionuz ordusunun yeridir. Rusiya Qırğızıstandakı ordusu, Qazaxıstandakı hal-hazırda yerləşdirdiyi ordu, Qarabağdakı ordusu, Abxaziyada, Asadidəki ordusu, Qırımdakı ordusu, həmən bölgələrdə əsasın qorunması, ölkələrin suveren hüquqlarına hörmətlə yanaşma prinsiplərinin və düşüncəsinə yaramayıb. Rusiya sülh məramlı obrazı ilə həmən əraziləri öz işğalçı ordusu yerdir ki, həmən iqtidarlar, oradakı həmən ölkələr sabah Rusiya qarşı çıxaraq Avroatlantik məhkəməni deklarasiya edərsə, həmən ordu, həmən Rusiya artıq reaksiya verəcəklər. Azərbaycanda təbii ki, əgər Rusiya qarşı bir etiraz olacaqsa və Azərbaycan hakimiyyəti Avropanın məhkəmə inteqrasiya edəcəksə, Rusiya siyasi təsir edəcə və Rusiya, Azərbaycan hökuməti içərisində kifakı da Rusiyanın qadrıdır və bu heç kimdə şübhə yoxdur. Azərbaycan hökumətinin isə Rusiya yönəlmiş siyasəti bəllidir
Və Azərbaycan hakimiyyətinə ölkə daxilində istəyir 2003-də, 2005-ci ildə xalqın ciddi təpkisi olanda da diqqət etsəniz o zamanki mətbuatı da bir araşdırsanız, baxarsınız ki, Azərbaycana Rusiyanın ən yüksək çinli məmurları gəlib və mitiklərin yatırılmasında və hökumətin möhkəmlənməsində öz siyasi və mənəvi dəstəklərini verir Rusiya hökuməti. Çünki bu hökumət nə qədər də Afro-Atlantik məkanı integrasiya edirik mesajı versə də, bir tərəfdən Türk dövlətləri birliyi yaranır, Türk dövlətlərlə əməkdaşlıq etdiyini göstərməyə çalışsa da, amma hər kəs bilir ki, Azərbaycan hökuməti daha çox Kremlindən aldığı mesajə və Kremlin verdiyi mesajə sadiq və oyunda addım atan bir siyasi iqtidardır. Sizin dediklərinizi nəzərə alsaq, vaxtı çatanda sülh məramlı qüvvələrin Azərbaycandan çıxarılacağını gözləmək olarmı? Qeyd etdiniz ki, Azərbaycan hökuməti Kremlə sadiqdir. Yəni, qərarlar necə olacaq? Sülh məramların buradan çıxarılmasına qarşı bir orta iradə qoyacaqlar mı? Sülh məramlı dəstənin Dağlıq Qarabağdakı fəaliyyətinə baxındı. Görün, oradakı fəaliyyət, Rus ordusunun oradakı fəaliyyəti sülh məramlı obrazına uyğundurmu? Xankəndə park salırlar, parkda Rusiya dahilərinin tanınmış şəxslərinin heykəlləri qoyulur və orada Rus əskərinə sarılan bir erməni uşağı obrazı var. Sanki oradakı əhalini Azərbaycanlar qırırdı, məhv edirdi, Rus o xalqı xilas etdi obrazı yaradır. Bundan başqa, orada humanitar yönünə addımlar atırlar, kənd təsərrüfat sahəsində müəyyən addımlar atırlar, səhiyyə sahəsində müəyyən addımlar atırlar və oradakı separatçı rejimin liderlə dəfərlə görüşürlər və Rusiya Hakim Partiyasının nümayəndələri Azərbaycanın icazəsi olmadan həmin əraziyə ziyarətlər edir, müxtəlif şəxslər həmin əraziyə səfərlə edir və o separatçı rejimin rəhbərlə görüşürlər. Azərbaycan hökuməti sadəcə bir bəyanat verir. Mən Fransa Respublikası Partiyasının və Prezidentə namizədin xanımın ora səfəri zamanında Rusiya Azərbaycan Xarici Nazirinin Fransiyanın notasını da anlamadım. Çünki o xanım ora harda getmişdi? Laçın dəhlizindən. Laçın dəhlizi kimin nəzarətidir? Rusiya sülh məramlı dəstəsi. Azərbaycan niyə reaksiya verməlidir sülh məramlara ki, niyə mənim ərazimə, mənim nəzarətimdə olmayan şəxslər həmən o sifatçı rejimə getməsini icazə verirsiniz? Və sülh məramlı dəstənin oradakı fəaliyyətinə diqqət etsək və mən düşünürəm ki, 5 ildən sonra oradan çıxmayacaq. Azərbaycan hakimiyyəti iradə ortaya qoyacaqsa və ciddi bir təpki veriləcək. Ona görə mən son yazımda da dedim ki, biz ölkədə həm də demokratik dəyərlər üzərində mübarizə aparmalıyıq, həm də suverenliyimizin qorunması uğrundan mübarizə aparmalıyıq. Sabah bu təhlük olacaqsa Azərbaycan, Azərbaycan vətəndaşları, Azərbaycan siyasi təşkilatları ayıq-sayıq olmalıdır və bu məsələdə həmləy olmalıdır. Sizin dediklərinizə nəzərən yenə istinad etsək ki, Azərbaycan hökuməti Kremlə sadiqdir. Azərbaycanın Avrasiya İqtisadi Birliyinə, eyni zamanda KTMT-yə üzvlüyü mümkün olacaq mı? Bilirsiniz ki, Kreml rəhbəri bunu çox israrla istəyir. Azərbaycan Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatına üzv olmamağı əsasən Ermənistan əsas gətirərək üzv olunurdu və bildirir ki, bizim aramızda münaqişə var və o Ermənistan olduğu ittifaqa Azərbaycan qoşula bilməz. İndi Azərbaycan Prezidenti bütün çıxışları deyir ki, artıq münaqişə bitib, artıq konflikt yoxdur, artıq statusdan danışma mümkün deyil. Deməli, Azərbaycan hökumətinin düşüncəsində artıq Ermənistanla problemi yoxdur. Bu düşüncə baxımında, amma halbuki ki, reallıq o cür deyil, Azərbaycan hələ də bir çox ərazisi işğal altındadır, hələ də Azərbaycan ərazisində separatçı bir rejim var, Azərbaycan Konstitusiyasına, Azərbaycan qanununa tabi olmayan bir sizdir. Orada bir rejim var. Deməli, hələ də problem hakimdir və hələ də konflikt var. Azərbaycan bu mesajlarına baxsa, təbii ki, Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatına üzv olmaqda əvvəlki gətirdiyi bəhanələr artıq yoxdur, çünki özləri ifadə edir. Bundan öncə də Nazarbayevin Azərbaycanın Avrasiya İttifaqına dəvət haqqında bir bəyanatı var idi. Bu, mənim düşüncəmə görə budur ki, görünən budur ki, Azərbaycan Rusiya tərəfindən hər hansı bir təzyiq və təhdid olacaqsa, Azərbaycan Avrasiya İttifaqına qoşulacaq. Amma bu yöndə dirənişi hansı yöndədir və getməməsi üçün alternativlər nələr edir, hələ də bunu görmür. Ümumiyyətlə, Azərbaycan xarici siyasəti və istər Qarabağ mövzusunda, istər bir regionda baş verən prosesi və Azərbaycan hökuməti hansı təzyiqlərin var və alternativ hansı adımlardır, çox təəssüf ki, Azərbaycan istər Xarici İşlər Nazirliyinin, istər
pres aparatından biz bu açıklamaları görmürük. Hatırlarsa biz Qarabağ mövzusunda da Rusya hansı təklifləri verir, Paşinyanla İlham Əliyevəsində hansı müzakirə olub, biz onu daha çox Ermənistan mətbuatı və Paşinyan çıxışlarla bilirik. Və sonunda biz bilirik ki, Rusiya hansı sərhədlərməyə, SSR-in hansı xəritəsi üzərində sərhədlərməyə endirməsindən danışır. Putin, Moskva, Soçi görüşündə Paşinyanla İlham Əliyevəsində hansı razılıq yaranır, Putin nə təklif edir. Biz bunu daha çox Ermənistan mətbuatının və Ermənistan baş nazirinin açıqlamalarından görürük. Ona görə hələ bu Azərbaycan hökumətindən hansı baskılar var, hansı təsir var, bu görünmür. Və hökumətində bunun araçlığı hələ ki yoxdur. Amma düşünürəm ki, əgər Rusiya net olaraq Azərbaycan ittifaqda görmək istəyirsə, Azərbaycan ittifaqda olacaqdır. Ümumiyyətlə, necə düşünürsünüz? Net olaraq görmək istəyirmi? Rusiya ümumiyyətlə bu bölgənin öz arazisi kimi görür. Azərbaycanın da, Orta Asiyanın da və ABŞ Dövlət Departamentinin katibi, Dövlət Departamentinin rəhbərinin də axıncaq açıqlamasından gördünüz ki, Rus ordusu girdiyi yerdən çıxmaz. Hətta çıxmasında belə bir bənd də var ki, Putin yeni SSR yaratmaq üçün çalışır. Və biz bunu müsahibələrinə də açıq görürük və bəyək də mən müsahibələ qeyd etdim ki, NATO-ya və ABŞ-a göndərdiyi sənəddə də bu açıq aydın görünür və bu bölgəni öz əvəzi kimi görür və buradakı avtoritar rejimlərin necə ayaqda qalmasına dəstək olursa, yenə də həmən avtoritar rejimlərin Kremlə eyni addım atılmasının, eyni siyasətin aparılmasının tərəfindədir. Ona görə təbii ki, Putin istəyər ki, yeni modeldə, yəni ittifaqda, Azərbaycanda orada iştirak eləsin. Bugün Lukashenko necə ki, Rusiya ilə bir yerə addım atırsa, Tokayev necə addım atırsa, Azərbaycanda bir addım atsın. Bu fonda... Sadəcə Azərbaycan hökumət düşünməlidir ki, Kolektiv müqavirə təşkilatında olacaqsa, Azərbaycan dövləti, Azərbaycan xalqı nələr etirəcək, bu başqa öyrənməsidir. Bu fonda, bu prosesdən gedişata görə, sizin dediklərinizdə nəzər alsaq, Azərbaycanın Avropa Birliyinə bir yaxın inteqrasiyasını gözləmək mümkündürmü? Hansı ki, Gürcüstan-Ukrayna səviyyəsində? Azərbaycan hökuməti şərt tərəfdaşlıq proqram çərçivəsində dəfələrlə asosiativ sazişin imzalanması yönündə danışıqlar gedib, hətta bu dəfə müqavilə imzalanacaq, saziş imzalanacaq, gələn saziş imzalanacaq yönündə mesajlar olub və müxtəlif ümidlər yaradılır, amma Azərbaycan hökuməti heç bir nə əməl etməyib. Və o yöndə əməli və fundamental addım Azərbaycan hökuməti atmır. Çünki sən Avropaya Birliyinə əməkdaşlıq etmək istəyirsənsə və Azərbaycanın Avropa Birliyinin bir tərəfində görmək istəyirsənsə, bu yöndə sən artıq ümumdünyə ticarət təşkilatına qoşulmalısan, ümumdünyə ticarət təşkilatına qoşulanda artıq sən monopoliyadan azad olmalısan, sən ölkəndə ciddi siyasi startı etməlisən, ciddi hüquqi startı etməlisən, ciddi iqtisadi startı etməlisən. Azərbaycan hökuməti ona getmək istəmir. Bu obrazlandı isə Azərbaycan Avropa Birliyinin ciddi bir tərəfdaşı və ciddi bir üzv ola bilməz. Çox sağ olun, təşəkkür edirəm. Mən təşəkkür edirəm.